Bu çıxışlardan sonra xarici mətbuata verdiyiniz müsahibələrlə diqqət çəkirsiniz və xüsusən də özüm də yəni sosial şəbəkələri izləyirəm. Sizin ingilis dilində verdiyiniz müsahibədə çox danışıldı, şərhlər oldu. Maraqlı da ingilis dilini necə öyrənmisiniz? Ümumiyyətlə görüşlərdən sonra bizdən müsahibə alanda ağzımıza gələni danışırıq bir növ. Həyəcandan ola bilər. Həyəcandan sonra oturub özüm baxanda baxıram. Yəni ingilis dilini bilən adam bilir ki, zamanları qarışdırırsan. Amma kifayət qədər səlis danışırsan. Danışırsan əlbəttə, orada eforiya halında olursan, bir növ özündə olmursan, yenə deyirəm ağzına gələn insan danışır. Əlbəttə sevincdən qaynaqlanan bir şeydir. İngilis dilini mən həm məktəbdə yaxşı oxumuşam, həm də valideynim ingilis dili müəllimidir, anam ingilis dili müəllimidir. Yəni həm mənə dərs deyib, həm öyrədibdir. Bu baxımdan yəni belə deyək, ingilis dili bilməyim səbəbi budur. Çox təəssüf ki, bir çox idmançılarımız buna qədər də fikir vermirlər. Ona görə də bəzən müsahibələrdə öz fikirlərini də aydın şəkildə ifadə etməyi bacarmırlar. Bəs başqa hansı dilləri bilirsiniz? İngilis dilidir, rus dilidir, türk, azərbaycandır təbii ki və müəyyən səviyyədə düşmənin dilini bilirəm. Yəni təbii ki, praktika olmayanda çətin olur, amma bəzən xəbər saytlarını dinləyirəm, oxumağı bacarmasam da dinləyirəm, danışıqlarını dinləyirəm ki, yüngül praktika olsun ki, başa düşüm. Çünki bilirsiniz, düşmənin dilini bilməkdən yaxşı şey yoxdur. Bu mənim öz işimdə də, yəni idmanımda da mənə dəfələrlə kömək olubdur. Necə kömək olub məsələn? Məsələn, rəqibin məşqçisinin nə deyildiyini başa düşürəm anında. Təbii ki, bu belə deyək, qalib gəlmək üçün böyük bir amil olmasa da, amma amilə təkan verən bir belə deyək, işdir bu. Bu baxımdan mən fikirləşirəm ki, yəni bilirsən düşmənin dilini, müəllim artıq orada nə dediyini sən anlaya bilirsən. Məsələn, 2019-cu ildə biz Qızıl Grand Prix turnirində çıxış edəndə Gürcüstan Tbilisi şəhərində Erməni Dünya Avropa Çempionu idim, ondan güləşirdim yarım final görüşündə. Oradan mən parter vəziyyətini alanda erməni məşqçisi erməni qışqırırdı ki, yəni ayağa qalx. Mən də bunu başa düşdüm, əks fənd işlətdim. Əks fənd alındı, xalımı aldım, görüşdə qalib gəldim. Yəni bir növ onun dediyi mənə kömək oldu.